Məktəblərdə şagirdlər üçün qida bələdçiləri təyin olunacaq. Bununla bağlı Qida Təhlükəsizliyi İnstitutu tərəfindən UNICEF-in dəstəyi və Təhsil Nazirliyinin iştirakı ilə məktəblilərin qida bələdçiləri pilot layihəsinə start verilib. Layihə çərçivəsində qida təhlükəsizliyi, COVID-19-un profilaktikasına dair metodiki göstərişlər, sağlam qidalanma ilə bağlı bilik və bacarıqları əhatə edəcək seminar təşkil olunacaq. Uğurlu iştirakçılar qida bələdçisi kimi məktəb bufetlərinin fəaliyyəti, şagirdlərin qida təhlükəsizliyi və sanitar qaydalarını əməl olunmasına ictimai nəzarəti həyata keçirəcəklər. Biz bu layihə ilə bağlı gözləntilərimiz ondan ibarətdir ki, məktəblərdə fəaliyyət göstərən məktəbli dostları qida təhlükəsizliyi, sağlam qidalanma və məktəblərdə sağlam qidalanmaya dəstəkləyici mühitin yaradılması ilə bağlı lazımi məlumatları əldə edərək artıq bu istiqamətdə həm məktəb heyətini, həm məktəbliləri də maarifləndirə biləcək və həmin məktəblərdə uşaqların sağlam qidalanmasına və təhlükəsiz qidalanmasına öz töhfəsini verə biləcəklər. Layihədə əsas məqsəd ondan ibarətdir ki, məktəblərin, şagirdlərin sağlam qidalama vərdişlərinin daha da inkişaf etdirilməsi və məktəbli dostları məktəblərdə ictimai əsaslarla öz fəaliyyətlərini daha da genişləndirəcəklər. Eyni zamanda məktəblərdə, məktəb bufetlərinin, yeməkxanalarda həmin qayda və qanuna əməl olması və bu sahədə normativ hüquqi sənədlərin tələblər yerinə yetirilməsindən bağlı agentliklə sıx əməkdaşlıq şəraitində işləyəcəklər.